gözə çıxır. Çəkilin, daha ortanı boşaldın. Çəkilin. Boşaldın, boşaldın. Hoş gördük, hamısın. Hoş gördük. Təşəkkürünüzü bilmək istəyirəm. Sağ olun, təşəkkür edirəm. Həmşə azadlıqdan, həmşə azadlıqdan. Hala getdim. Eşk olsun. Bilirsiniz ki, 2 ilə yaxın bir müddətdə mən heç bir əsas olmadan qondarma ittihamlarla həbsdə olmuşam. Həbsimin səbəbi sırf siyasi fəaliyyətimlə bağlı olub. Bilirsiniz ki, həbsimdən bir neçə ay qabaq məni çağırıb, mənə xəbərdarlıq eləmişdilər ki, belə kəskin yazmayım, hakimiyyəti tənqid eləməyim, mən isə yəni belə davam edəcəyimi bildirmişdim və buna görə də mənim həbsim baş vermişdi. Mən 2 ilə yaxın siyasi məhbus həyatı yaşamışam, bugün azadlığıma qovuşmuşam. 2 il müddətində ailədən, yaxınlardan, cəmiyyətdən uzaq olmaq o qədər də xoş bir şey olmasa da, amma mən bir daha əmin oldum ki, İnsan mübarizənin bütün mərhələlərində öz mətinliyini, öz cəsarətini qoruyub saxlamalıdır. Və mən də şükürlər olsun ki, bir çox siyasi məhbuslarımız kimi axıra qədər belə oldum, öz dəyanətimi, öz mətanətimi, öz mübarizliyimi itirmədim və bugün də mübarizənin sıralarındayam. Elə günü bugündən mübarizəmə davam eləyəcəm. AXCP sədrinin mavini kimi, eyni zamanda Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü kimi bütün Azərbaycan cəmiyyətinə təşəkkür eləyirəm ki, mənim həbsimlə bağlı öz haqq səslərini qaldırdılar. Mənim azadlığa çıxmağımla bağlı mənə dəstək verdilər, ailəmə maddi mənəvi dəstək oldular. Bütün xaricdə yaşayan azərbaycanlılara təşəkkür eləyirəm. Bütün siyasi partiyalara, AXCP sədri Əli Kərimli, Milli Şuranın sədri Cəmil Həsənli başda olmaqla bütün siyasi partiyalara, vətəndaş cəmiyyəti institutlarına, o cümlədən hüquq müdafiəçilərinə öz təşəkkürümü bildirirəm ki, mənim azadlığa çıxmağımla bağlı əllərindən gələni elədilər. Və bütün mətbuata mən öz təşəkkürümü bildirirəm ki, azad mətbuat hər zaman mənim yanımda oldu, ailəmin yanında oldu, haqqın yanında oldu. Hər birinizə təşəkkür eləyirəm. Sağ olun. Açığı mən gözləmirdim. Çünki bilirsiniz ki, əfsərən camı elə bir xarakteridir ki, ora şəxsən müraciət etmək lazımdır. Mən bilirsiniz ki, müraciət eləməmişdim. Mənə elə gəlir ki, hər hansı bir cinayəti törədən şəxs əfvə görə müraciət eləməlidir. Mən heç bir əsas olmadan mənim həyatımın 2 ilə həbsxanada keçib. Ona görə mən müraciət eləməmişdim və gözləmirdim. Dünən mənə xəbər verdilər ki, radioda, televiziyada bu barədə məlumat oldu. Sonra bizi çağırdılar. Yəni bu qədər. Mən əslində gözləmirdim və hazır idim mənə verilən 3 il həbs cəzasını çəkməyə. Ona hazırlaşırdım. Sadəcə bu gün azadlıq çıxmaq. Haqq etmədiniz cəzanı Fərqəzə xanım. Oldum. Özünüzü necə hiss edirsiniz? Özümü yaxşı hiss edirəm, sağ olun. Hər şey qaydasındadır. Səhhətimdə bir balaca problemlər oldu həbsdə olduğum müddətdə. Müalicələr keçmişəm, amma o qədər effektiv bir müalicə olmadığına görə hiss olunur ki, bir balaca problemlər qalır. Amma əhval-ruhiyyə yüksək səviyyədədir, hər şey qaydasındadır. İnşallah hər zamanki kimi mübarizənin önündə olacaq. İnşallah. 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 İnşallah.